Martın 29-undan Asan Qatar Astarada əhaliyə səyyar xidmət göstərir. Əsas məqsəd dövlət xidmətlərini vətəndaşlara innovativ və yeni üsullarla daha əlçatan etməkdir. Yaradılan imkanlardan qonşu rayonların sakinləri də faydalanıb işlərini asanlaşdıra bilirlər. Daha ətraflı əməkdaşımız Pərvanə Nəhmətqızı birbaşa bağlantıda məlumat verəcək. Salam Pərvanə, buyurun ətraflı sizdən eşidək. Salam, hər vaxtınız xeyir olsun. Tamaşaçılarımızı da salamlayıram. Bəli, sizin də qeyd etdiyiniz kimi, Asan xidmətin səyyar Asan qatarı artıq növbəti dəfədir. Astarada səfərdədir. Martın 29-undan buraya gələn Asan qatar aprel ayının 27-sinə qədər həm Astaranın, həm də digər rayonların sakinlərinə müvafiq xidmətlər göstərəcək. Biz bununla bağlı daha ətraflı məlumatı Asan xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Elnur Niftəliyevdən öyrənməyə çalışacağıq. Salam, xoş gördük, xoş gəlmişsiniz. Cənubunda Astarada mən də hər birinizi salamlayıram. Dediyiniz kimi, bəli, ayın 29-undan burada fəaliyyət göstəririk və səyyar xidmət birinci dəfə deyil Astaradadır. İmumilikdə 17 dəfə səyyar xidmət gerçəkləşib. Bunun 12-si məhz səyyar xidmət avtobusları vasitəsilə təxminən 36 mindən çox vətəndaşa biz xidmət göstərmişik. 5 dəfə isə məhz səyyar qatar vasitəsilə biz xidmət göstərmişik. Bu zaman da 10 minə yaxın müraciəti qəbul eləmişik. Gündəlik olaraq burada 120-150 civarında vətəndaşın müraciəti qəbul olunur. Ayın 29-undan bugünə kimi isə təxminən 1000-ə yaxın müraciəti biz qəbul eləmişik. Ümumiyyətlə, əsas məqsəd səyyar xidmətlərin göstərilməsində dövlət xidmətlərinin vətəndaşlara daha əl çatan, innovativ, yeni üsullarla çatdırılmasıdır. Bilirsiniz ki, başlıca məqsədimiz vətəndaş məmnunluğudur və vətəndaş məmnunluğuna da nail olmaq üçün olmadığımız ərazilərdə, asan xidmət mərkəzinin olmadığı rayon və şəhərlərdə bax, bu formada səyyar briqadalarımız cəlb olunur və səyyar formada biz xidmətləri göstəririk. Yeri gəlmişkən elə yəni bildiyimiz kimi Lənkəranda da növbəti yəni asan xidmətin tikintisi davam eləyir. Yəni işlər hansı mərhələdədir, nə vaxt istifadəyə verilməsi nəzərdə tutulub? Pərvanə xanım, Cənub bölgəsində artıq Masallıda asan xidmət mərkəzi və asan həyat kompleksi daha dəqiq desək fəaliyyət göstərir və vətəndaşlarımız onun xidmətlərindən yararlanırlar. Daha bir mərkəzdə siz dediyiniz kimi Lənkəranda Cənubun mirvarisi adlandırılan Lənkəranda inşa olunur. Tam sürətlə davam edir bu proses və güman ki, ilin yekununa kimi burada da inşa işləri yekunlaşacaq, bitəcək və Cənub bölgəsində daha bir asan xidmətin açılışının biz şahidi olacaq. İnşallah. Evet, çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sağ olun. Bəli, asan xidmətin Astaradakı yəni fəaliyyətindən çatdırmaq istədiklərimiz hələ ki bu qədər. Buyurun, söz sizdə. Təşəkkür edirik Pərvanə ətraflı məlumata görə. Davam edirik.